Avtonəqliyyat vasitələri və vətəndaşların rahat hərəkətini təmin etmək məqsədi ilə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən Bakı şəhərində kompleks tədbirlər həyata keçirilir. Nəzərdə tutulan tədbirlər çərçivəsində hazırda Xocasən-Lökbatan yolunun 12 kilometrlik hissəsində yenidən qurma işləri aparılır. Xocasən-Lökbatan avtomobil yolunda təmir tikinti prosesinə artıq start verilib. Nəzərdə tutulan tikinti işlərinin təxminən 2 ay müddətində yekunlaşacağı gözlənilir. Həmin müddət ərzində sürücülərdən alternativ olaraq Bakı dairəvi bir yolundan istifadə tövsiyə olunur. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat katibi Anar Nəcəflinin sözlərinə görə, işləri planlaşdırılan vaxtda başa çatdırmaq üçün əraziyə lazımı qədər işçi qüvvəsi və texnika cəlb olunub. Bu yol birbaşa olaraq Bakı-Şamaxı-Yevlax hissəsindəki Bakı-Quba-Rusiya Federasiyası istiqamətindən gələn avtonəqliyyat vasitələrinin Bakı şəhəri 20 yanvar dairəsi istiqamətində şəhərə daxil olmadan alternativ olaraq Bakı-Ələt-Qazax yoluna rahat çıxışını təmin edir, o cümlədən o istiqamətdən də şəhərə daxil olmasını təmin edir və Xocasən qəsəbəsi daxilindən keçdiyinə görə Xocasəndə yaşayan əhalinin də o yoldan əsas istifadə etdiyi üçün ümumşəhər əhəmiyyətli avtomobil yolu hesab olunur. Qurum rəsmisi bildirdi ki, ümumilikdə təmir tikinti işləri çərçivəsində yol boyu 180 min kvadrat metrdən çox sahədə tam yeni və müasir yol infrastrukturu yaradılır. Avtonəqliyyat vasitələrinin normal hərəkətini təmin etmək məqsədi ilə isə yol boyu yol cizgi və yol göstərici xətlər, piyada zolaqları çəkiləcək, zəruri olan yerlərdə yol nişanları və məlumatverici lövhələr quraşdırılacaq. Vüsalə Mustafayeva, Jailə Həsənli, Rüfət Məmmədov.